Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Rəylərdə İrvan Azərbaycandır yazın. Efrə üzündə qançırlarla çıxan Salavyovun döyüldüyü ehtimal olunur. Turkustan az xəbər verir ki, Rusiyalı jurnalist və təbliğatçı Salavyov Salavyov Li verlişinin canlı efrinə üzündə sıyırıqlarla çıxıb. O, qançırların səbəbləri barədə tamaşaçılara məlumat verməmək qərarına gəlib. Jurnalistlər Onunla nə baş verdiyini soruşduqda o belə cavab verir: "Sizin işiniz deyil. Qeyd olunur ki, jurnalistin sol yanaq sümüyü zədələnib və gözünün altı qaralıb, burnunda və burun körpüsündə də qızartı hiss olunur. Cəsarətli və kəskin açıqlamalarına görə siyasətçinin düşmənləri çoxdur, onlardan biri Salavyovun xüsusi əməliyyat başlayandan sonra Xarizə qaçdığına görə dəfələrlə ona qarşı mənfi fikirlər səsləndirdiyi ulduz müğənni Alla Puqatsovadır. Xüsusilə sərt teleaparcı Avqustun sonunda Rusiyaya qayıtdıqdan sonra primadonnaya yenidən eləşib. Sentyabrın 1-də jurnalistlərə açıqlama verən Puqatsova bir adamın üzünə yumruq vurmaq xeyalında olduğuna eyham vurub. Bununla belə müğənni konkret ad çəkməyib Sonradan Pugatsova sosial şəbəkələrdə Salavyovun qəzəb və kobudluqlarından partlaya biləcəyini bildirdi.